Salam əziz şagirdler, biz bugün sizlerle köməkçi nitqisələrindən biri olan bağlayıcının təkrarını aparırıq. Gəlin əvvəlcə xatırlayaq bağlayıcılar nəyə deyilir? Bağlayıcı cümlə üzvü və cümlələr arasında əlaqə yaradan köməkçi nitqisəsinə deyilir və sintaktik vəzifəsinə görə iki yerə bölünür. Mən hal-hazırda onları sizlere cədvəl şəklində təqdim edirəm. Belə ki, cədvəldən də artıq məlumdur. Tabesizlik bağlayıcılar və tabeli bağlayıcıları olaraq iki yerə bölünür. Gəlin ayrı-ayrılıqda biz onları qeyd edək. Tabesizlik bağlayıcına aiddir birləşdirmə bağlayıcıları və ilə bağlayıcısı. Qarşılaşdırma bağlayıcıları, amma, ancaq, lakin, fəqət və s. Bölüşdürmə bağlayıcıları, ya, ya da, ya da ki, gah, gah da, gah da ki, yaxud, yaxud da, istər, istərsə də. İştirak bağlayıcıları, həm, həm də, həm də ki, nəinki, hətta, həmçinin, daha də və s. İnkarlıq bağlayıcıları, nə, nə də ki və aydınlaşdırma bağlayıcıları, yəni, məsələn. Tabeli bağlayıcılarının növləri 4-dür. Aydınlaşdırma bağlayıcıları 2, belə ki, səbəb bağlayıcıları, çünki buna görə də, ona görə də, ona görə ki və s. Şərt bağlayıcıları, əgər, hərgah, madam ki, indiki və s. Və güzəş bağlayıcıları, hərçənd, hərçənd ki. Bəs bağlayıcılar quruluşuna görə neçə yerə bölünür? Bağlayıcılar quruluşuna görə iki yerə bölünür. Sadə və mürəkkəb bağlayıcılar. Sadə bağlayıcıların sayı çoxdur və onlar bir sözdən ibarət olurlar. Və ilə, amma, ancaq, lakin və s. Mürəkkəb bağlayıcılar isə yazılışına görə iki yerə bölünür. Bitişik və ayrı yazanlar. Bitişik yazan mürəkkəb bağlayıcılara halbuki, habelə, hərgah və nəinki bağlayıcılara aiddir. Ayrı yazan bağlayıcılara isə İndiki, ona görə ki, belə ki, yəni ki və s. bağlayıcıları aid edə bilərik. Keçid alırıq növbəti səhifəyə. Biz bilirik ki, bağlayıcıların müəyyən bir qismi əsas və köməkçi nitqisələri ilə amonimini təşkil edir. İndi hal-hazırda mən onların bir qismini sizlərə təqdim edirəm. Ki, həm bağlayıcı, həm də ədəd məqamında işlənir. İnanıram ki, Arif bu işin öhdəsindən gələcək. Əgər birinci cümləyə fikir versək, görərik ki, bu cümlədə ki-dən sonra vergül işarəsi qoyulmuşdu və ki, burada aydınlaşma bağlayıcı məqamında işlənmişdi. Sən ki, bunu bilirsən nümunəsində isə ki-dən sonra vergül işarəsi qoyulmamışdı və ki, burada qüvvətləndirici ədəd məqamında işlənmişdi. Növbəti nümunəmiz, ancaq sözü həm bağlayıcı, həm də ədəd kimi işlənə bilər. Mən danışırdım. Ancaq o dinləmirdi cümləsində, ancaq sözündən əvvəl vergül işarəsi qoyulduğuna görə, ancaq bu cümlədə qarşılaşdırma bağlayıcı məqamında, ancaq mən deyən olacaq cümləsində isə ancaq məhdudlaşdırıcı ədəd məqamında işlənmişdir. Hətta sözü həm bağlayıcı, həm ədad kimi işlənə bilər. Bütün kənd cəmaatı, hətta qocalar da döyüşə getdi cümləsində, hətta sözündən əvvəl vergül işarəsi qoymuşdu və hətta burada iştirak bağlayıcı məqamında işləmişdi. Hətta sən də bu işdən xəbərsizsən cümləsində isə hətta qüvvətləndirici ədad məqamında işləmişdi. Növbəti nümunəmiz, nə sözü həm bağlayıcı, həm ədad, həm də əvəzlik məqamında işlənə bilər. Nə əldən qoyur, nə yardan doyur cümləsində, nə inkar bağlayıcısı məqamında. Nə gözəldir Azərbaycan nümunəsində, nə qüvvətləndirici ədad məqamında. Mağazadan nə aldın cümləsində isə nə sual əvəzlik məqamında işlənmişdir. İlə həm bağlayıcı, həm qoşma kimi işlənə bilər. Akif ilə malik qardaşlıq cümləsində ilə bağlayıcı məqamında işlənmişdir və onu da qeyd edək ki, şagirdlər, əgər ilə bağlayıcı məqamında işlənərsə, biz həmin cümlədə iləni və yəni əvəz edə bilərik. Məsələn, bu cümlədəki iləni akif və malik qardaşlıq şəklində deyə bilərik. İkinci cümlədə akif malik ilə kitabxanaya getdi cümləsində isə ilə birgəlik vasitə bildirən qoşma məqamında işlənmişdir. Da, də. İşlənmə məqamına görə həm bağlayıcı, həm ədad, həm də yəli kal şəkildisi ola bilər. Yeni rəng alır, mil də muğan da nümunəsində da, də iştirak bağlayıcı məqamında. Nə durmusan, oxu da nümunəsində da ədad məqamında. Kitabda maraqlı rəsimlər var cümləsində isə da yəlik hal şəkilsi məqamında iştirak eləmişdir. Onu da qeyd edək ki, şagirdlər, da də bağlayıcı və ədad məqamında iştirak edərkən sözlərdən ayrı yazılır, yəlik hal şəkilsi məqamında işlənərkən sözlərə bitişik yazılır. İndi isə keçid alır bağlayıcıların orfoqrafiyasına.
Cümlemizde tekrar olunan həm, həm də, ya, ya da, gah, gah da, nə, nə də bağlayıcılarının ikincisindən əvvəl vergi işarəsi qoyulur. Məsələn, o həm oxuyur, həm də işləyir. İkinci qayda, amma, ancaq, lakin, fəqət, halbuki bağlayıcılarından əvvəl vergi qoyulur. Məsələn, dərsi anladım, lakin cavab verə bilmədim. Cümlədə tekrar olunan dadə bağlayıcılarından sonuncu istisna olmaqla vergi qoyulur. Məsələn, Nizami də, Füzuli də, Nəsimi də bu torpaqları tərənnüm etmişdir. Sonuncu olaraq, çünki ona görə ki, ona görə də bağlayıcılarından əvvəl vergi işarəsi qoyulur. Məsələn, danışa bilmirdi, çünki lal idi. Əziz şagirdə, biz sizinlə birlikdə bağlayıcını təkrar etdik. Gəlin, indi tapşırıqları yerinə getirək. Birinci tapşırıqda cümlələrdə bağlayıcıları tapıb məna növlərini qeyd etməliyik. Onlar az-az görüşərdilər, ancaq söhbətləri uzun çəkərdi. Cümləsində bizə verilən bağlayıcı ancaq bağlayıcısıdır və ancaq bağlayıcısı qarşılaşdırma bağlayıcısı məqamında işlənmişdir. İkinci cümlə, müəllim təəccüblə gah mənə, gah da dostuma baxırdı. Bu cümlədə təkrar olunan gah, gah da bağlayıcısı işlənmişdir və bu bağlayıcılar bölüşdürmə bağlayıcılarına aid edilir. Üçüncü cümlə, həm güclü, həm də zəif cəhətlərimi bilirəmsə, deməli, mübarizəyə hazıram. Yenə də bu cümlədə təkrar olunan bağlayıcılardan biri verilmişdir, həm, həm də bağlayıcıları və bu bağlayıcıları iştirak bağlayıcılar sırasına daxildir. Dördüncü cümlə, hadisələrin geçişatı bizim iradəmizdən və səylərimizdən asılıdır. Bu cümlədə isə təqdim olunan bağlayıcı və bağlayıcısıdır və bağlayıcısı birləşdirmə bağlayıcısı sırasına daxildir. Beşinci cümlə, mən bilirəm ki, bu məğlubiyyətim sonradan qələbəyə çevriləcək. Burada işlənmiş bağlayıcımız ki bağlayıcısıdır və ki bağlayıcısı aydınlaşdırma bağlayıcısına aiddir və tapşırığımızın sonuncu cümləsi, insana ən böyük mükafatı da, cəzanı da onun öz vicdanı verir. Ən sonuncu cümlədə bizə təqdim olunan bağlayıcı dağ bağlayıcısıdır, iki dəfə təkrar olmuşdur və bu bağlayıcı iştirak bağlayıcısı sırasına daxildir. Növbəti tapşırığımız, nöqtələrin yerinə uyğun gələn bağlayıcıları yazmalıyıq. Birinci, dəvəni toya çağırdılar. Dedi, çalmaq bilmirəm, oynamaq bilmirəm, ya suya göndərəcəklər, ya da oduna. İkinci cümlə, ağır daşı nə yel alır, nə sel. Üçüncü cümlə, qanacaqlı adam həm qanar, həm də qandırar. Dördüncü cümlə, bu dünya bir qızıl kuzəyə bənzər. Suyu gah şirindir, gah da ki zəhər. Sonuncu tapşırığımız, tərkibində tabelli bağlayıcısı işlənmiş cümləni müəyyən edin. A variantı, hava tutuldu, amma yağış yağmadı. Bu cümlədə verilmiş bağlayıcımız amma bağlayıcısıdır və biz artıq bildik ki, amma bağlayıcısı tabesli bağlayıcısına aid olan qarşılaşdırma bağlayıcısına aid edilir. Ona görə A variantını seçmirik. Sevda və Yaqud bir sinifdə oxuyurlar cümləsində bizə təqdim olmuş bağlayıcı və bağlayıcısıdır və bağlayıcısı birləşdirmə bağlayıcısına aid edilir və birləşdirmə bağlayıcısı da tabesli bağlayıcısı olduğuna görə B variantını seçmirik. Nə yazır, nə də oxuyur cümləsində təqdim olunmuş bağlayıcı nə bağlayıcısıdır və biz bilirik ki, nə bağlayıcısı inkar bağlayıcısıdır, inkarlıq bildirir və tabesli bağlayıcısına aid edilir. Madam ki, hazırlaşmışsan, niyə qorxursan? Bu cümlədə təqdim olunmuş bağlayıcı madam ki, bağlayıcısıdır və madam ki, bağlayıcısı şərt bağlayıcısına aid edilir və şərt bağlayıcısı tabeli bağlayıcısının bir növüdür. Ona görə doğru cavab oldu D variantı. Əziz şagirdlər, biz burada dərsimizi yekunlaşdırırıq. Diqqətinizə görə təşəkkür edirəm. Növbəti dərsdə görüşərik.